Bəs yaxşı, bu adam hardan bilirdi ki, Bitcoin belə qalxasıdır? Yəni belə bir şey deyim, 2013-cü ildə biri bizə desəydi ki, Bitcoin-i alın, bu qalxasıdır 50 minə. Yəni məncə hamımız deyərik ki, bu adam dəlidir, başı işləmir. Yəni bu hara qalxır 50 minə 30 sentdən? Elə eyni sözü bu adamı deyiblər. 2011-ci ildə bu adam yeni video paylaşır. Deyir ki, 1 dollardan Bitcoin-i alın, bu qalxar ən azından bir 10 minə, 15 minə, hətta nə bilim 100 minə. Heç kim buna inanmır. Hətta bu adam baxın yalvarır ki, Bitcoin-i alın 1 dollardan. Yəni mənə qulaq asın. Əgər Bitcoin qalxmasa, itirəcəyiniz şey 1 dollardır. Yəni qalxmasa 1 dollarınızı itirirsiniz. Çox bir şey deyil bu, amma qalxsa minlərlə pul qazanmış olursunuz. Hər birinizi yeni bir bilgi videosunda xoş gördük. Deməli, bugünkü videomuzda sizlərə kriptovalutaya, yəni Bitcoin-i almağa 1 dollardan başlayıb bütün həyatını dəyişdirən bir adamı göstərəcəm. Yəni bu adam 2013-cü ildə 1 dollarlıq Bitcoin alıbdı, indi günümüzdə ən çox Bitcoin sahib olan bir insandır. Yəni belə bir şey deyim, adam günümüzdə ən böyük investorlardan biridir və milyardlarla pulu var. İndi gəlin sizinlə bərabər baxaq görək, bu adam 2013-cü ildə Bitcoin-i 1 dollardan alan zaman, yəni nə bildi ki, Bitcoin belə qalxasıdır? 50 minə, 60 minə bu qalxar, bu adam milyarder olar. Yəni bu adam bunu hardan bilirdi? Gəlin bütün bunlara baxaq. Deməli, verilən məlumatlara əsasən bu adam Bitcoin-dən əvvəldə, yəni kriptovalyutaya başlamadan əvvəl qızıllı, gümüşlü belə şeyləri alırmış, saxlayırmış. Məsələn, qızılı belə deyək də, 10 dollar alırmış, satırmış 11 dollara. Yəni belə alım-satım eləyirmiş. Bundan sonra Bitcoin-i kəşf eləyibdi. Yəni bu adam Bitcoin kəşf eləyəndə Bitcoin dəyəri 30 sent idi. İndi məsələn Bitcoin dəyəri 50 mindir. Düşün, yəni arada minlərlə fərq var. Bəs yaxşı, bu adam hardan bilirdi ki, Bitcoin belə qalxasıdır? Yəni belə bir şey deyim, 2013-cü ildə biri bizə desəydi ki, Bitcoin-i alın, bu qalxasıdır 50 minə. Yəni məncə hamımız deyərik ki, bu adam dəlidir, başı işləmir. Yəni bu hara qalxır 50 minə 30 sentdən? Elə eyni sözü bu adamı deyiblər. 2011-ci ildə bu adam yeni video paylaşır. Deyir ki, 1 dollardan Bitcoin-i alın, bu qalxar ən azından bir 10 minə, 15 minə, hətta nə bilim 100 minə. Heç kim buna inanmır. Hətta bu adam baxın yalvarır ki, Bitcoin-i alın 1 dollardan. Yəni mənə qulaq asın. Əgər Bitcoin qalxmasa, itirəcəyiniz şey 1 dollardır. Yəni qalxmasa 1 dollarınızı itirirsiniz. Çox bir şey deyil bu, amma qalxsa minlərlə pul qazanmış olursunuz. Yəni 1 dollar tullayın qırağa, elə bilin ki itirmisiniz. Bitcoin-i alın. Qalxsa belə deyim, mənə sağ ol deyəsiz. Qalxmasa da yəni itirəcəyiniz bir şey yoxdur. Yəni heç kim buna qulaq asmır. Bəs yaxşı, bu adam nə edir? 2013-cü ildə bütün Bitcoin-ləri toplayır. Yəni həmin vaxtda belə deyim, indi var Binance-lı coin-di. Borçlar indi var, amma həmin vaxtlar yox imiş. Həmin vaxtlar yəni müəyyən yerlərdən almaq olurmuş da, amma belə deyim, qara bazar kimi bir yerdən almaq olurmuş. Müəyyən saytlar var imiş bunun üçün. Deməli bu adam bütün saytlardan Bitcoin-ləri toplayır. Yəni həmin vaxtda Bitcoin dəyəri 30 sent, 50 sent belə bir şeymiş. Bundan sonra nə edir? Baxın, gəldim aşağı. Saytlarda Bitcoin qalmır. Sonra bu adam bilirsiniz nə edir? Məsələn, kiminsə əlində Bitcoin varsa, elini alıb saxlayıbdı bir 1000 dənəsini. Həmin adamı deyir ki, indi Bitcoin dəyəri 70 sentdir. Gəl sən bunu mənə sat 1 dollardan. Yəni mən səndən bunu artıq qiymətinə alıram. 30% çox. Yəni sənə bir xeyir verirəm mən. Hamı da satıbdı buna. Yəni həmin vaxtlar bu adamın əlində 50 min, 60 min dənə Bitcoin olubdu. Düşün, yəni nə qədər pul eləyir? Milyardlarla pul. Bundan sonra Bitcoinləri alıb damısını, keçibdir məsələn altcoinlərə. XRP-dir, nəvim, Ethereum, belə coinləri alıbdır. Altcoin, Bitcoin hamısını yığıb təlinə. Deməli, bundan sonra bu adamın qohumları, nə bilim, yoldaşı, uşaqları deyib ki, sən dəlisən, yəni başını itirmirsən. Bütün pulunu verirsən, nə bilim, Bitcoin-ə, səy-səy şeylərə. Bu qalxası deyil, sən bütün pulunu itirəsən. Yoldaşı bundan ayrılır. Uşaqları nə bilim, bunu tərk eləyir. Baxın, bu şəkildə ki, pul qazanandan sonra, yəni pul qazanandan sonra belə şəkillərdə olmalıdır. Yenə bu adam dayanmır. İşləyir, nə bilim, paltarını satır, evini satır, hər şeyini satır, Bitcoin alır. Nə bilim, Ethereum alır. Sonra nə olur indi? Təxminən bir 5 ildən sonra Bitcoin qalxır 10 minə. Nə bilim, 15 minə, 20 minə. Hamı, yəni peşmanlayır təbii ki. Belə deyim, bu adamın 2011-ci ildə bir dənə videosu var. İndi gəlin buna yazılan rəylərə baxaq. Yəni insanlar bunu nə deyiblər? Yəni təxminən belə deyim də, bu videodan 10 il sonra, Bitcoin qalxandan sonra insanlar bunu nə yazıblar, gəlin baxaq. Deməli, bir adam deyir ki, 2011-ci ildə lap yenə biz bilsəydik ki, Bitcoin qalxasıdır, yenə bunu almazdıq. Yəni əslində düz deyir. Yəni 2013-cü ildə kimsə bizə desəydi ki, gəl mənə 1 manat ver, 10 ildən sonra bu qalxasıdır 50 minə. Elə məncə yəni biz də ona deyərdik ki, yəni sən ağlını itirmirsən, bu qalxası deyil. Məncə biz də eyni sözü deyərdik. Yəni belə peşmanlıq şeyləri var təbii ki. Və indi bu adam da canlı yayınlar paylaşır. Yəni belə deyim, yenə coinlərin məsləhətini verir. Yəni mən də bəzən sizə paylaşıram. Düzdür, yəni bu adam kimi yox, mən demirəm indi 1 dollar qoyun, alasız burdan 50 min. Məsələn, mən də müəyyən coinləri paylaşıram.
Deyirəm ki, məsələn, indi Litecoin-i alın. Bu qalxasdır ən azından belə deyim, 300 dollara, 250 dollara, indi 100 dollardır. Ən azından 3 qat xeyir qazana bilərsiniz. Məncə, yəni çox adam qulaq asmır, almır. Eyni ilə həmin vaxtda da. Özdə, yəni 2013-cü ildə bu şeylər məşhur deyildi, yəni indi məşhurdur. Həmin vaxtlar bir 10 dənə, 15 dənə coin var imiş. Yəni çox belə deyim, məşhur bir şey deyilmiş bunlar. Heç kim buna qulaq asmayıbdır və indi isə adamın əlində, yəni bilinən sayda 5000-dən çox Bitcoin var. Yəni bu bilinəndir. 5000-dən çox Bitcoin. Bəlkə də yəni bunun var 20 min, 30 min dənə Bitcoin-i. Amma yəni bilinəni insanların gördüyü 5000-dən çoxdur. Yəni belə deyim, hər bir coin-i var bu adamın. Bəlkə bir nə bilim 1 milyon dənə Dogecoin-i var, nə bilim XRP-si var, Ethereum-u var. Bəlkə bir 100 min dənə Ethereum coin-i var. Yəni hamısını saxlayıb əlində. Bu adam deyir ki, Bitcoin bir gün qalxasdı 1 milyona. Ola bilər 5 ildən sonra, 10 ildən sonra. Amma yəni nə vaxtsa qalxasdı 1 milyona. Saxlayır pulunu ona. Məncə yəni biz də vaxtında, yəni 2013-cü ildə yəni bizə, mis belə deyim, bu şeylərə marağımız yox idi. Yəni hamımız internet klubla vaxtımızı keçirirdik. Yəni ondan sonra belə şeylərə maraqlansaydıq, indi bu dəqiqə, yəni nə mən belə video çəkirdim, belə deyim, yəni pul o qədər çox idi ki, belə video paylaşmazdım heç. Nə deyirəm, siz bunu izləyirdiniz. Yəni elə özünüz belə pul qazanmış olardınız. Yəni videomuz buydu. Yəni istədim belə bir dənə bilgi videosu paylaşım sizə. Məncə yəni faydalı oldu. Ən azından hərdən bir belə video lazımdır. Videonu bitirmədən əvvəl sizə bunu da deyim. Mən hər gün belə videoları paylaşıram. Yəni internetdən pul qazanmağa aid videolardır. Məsələn, kriptovaluta ilə və yaxud pul qazandıran saytlar olsun, mining ilə pul qazanmaq. Yəni bunun kimi videoları paylaşıram. Belə video bilmədim, yəni paylaşım yoxsa paylaşmayım. Bunu deyərsiz, yəni əgər xoşunuza gəlsə, elə hər gün belə video paylaşıram sizə, yəni pul qazanmaqdan əlavə. Məsələn, hər gün bir dənə video pul qazanmağa aid, bir də ki belə, yəni bilgi videosu. Məsələn, mining ilə əlaqəli, coinlərlə əlaqəli, yəni belə maraqlı videolarda, ən azından maraqlı bilgilər. Belə deyim, yəni sıxılmadan izləyə biləcəyiniz bir şeylər olsun. Yəni xoşunuza gəlsə deyərsiz, mən də yəni paylaşmağa çalışaram. Bundan da əlavə, belə deyim, YouTube kanalımda hər gün videoları paylaşıram. Yəni bu videolardan xəbərdar olmaq üçün kanalımıza abunə ola bilərsiniz. Lap məsələn, gəlin bizim Telegram qrupumuza qatılın. Yəni Telegram qrupunda belə deyim, yəni maraqlı söhbətlər olur. Coinlər haqqında, video haqqında, saytlar haqqında. Belə yəni çox da maraqlı söhbətlər. Yəni qatıla bilərsiniz sonra. Və belə bir şey deyim. Təxminən həftədə bir dəfə sizə ala biləcəyiniz coinləri göstərirəm. Yəni bu adam kimdir? İndi bu adam kim olmasa da ən azından həftədə bir dəfə dəyəri ən azından 2 qat qalxan coinləri göstərirəm sizə. Məsələn, bunlardan bir 100 dollar qalsanız, sizin pulunuz qalxıb olar ən azından bir 200 dollar. Yəni bu coinləri göstərirəm. Kanalımızı izləyib bunları öyrənə bilərsiniz. Yəni belə videomuz buydu. Dedim ki, mən çox belə alışıq deyiləm belə videoları paylaşmağa. Yəni mən əsasən sizə internetdən pul qazanmağa dair videoları paylaşıram. Amma belə video xoşunuza gəlsə deyərsiniz, mən də yəni paylaşmağa çalışaram.